Bu günlərdə mən erməni şantajı ilə Ukraynada həbs olunan Qasımlı Misir ilə görüşdüm. Kanal 13-ün əməkdaşı İdraç Cəmalbəyli, vətən müharibəsi qazisi, ötən il Ukraynada bir qrup erməni tərəfindən şərləndikdən sonra həbs olunan Qasımlı Misir ilə görüşüb. Qasımlı Misir Kanal 13 vasitəsilə məsələ gündəmə gəldikdən sonra Azərbaycan diaspora təşkilatlarının və hakimiyyət dairələrinin onun işi ilə daha yaxından maraqlandıqlarını bildirib. Heç bir maddi ehtiyacı olmadığını deyən Qarabağ qazisi iyulun 13-də keçiriləcək məhkəmə prosesində həmvətənlərimizdən iştirak etmələrini xahiş edib. Yəni ermənilərin canlı yayım eləmişdik, yəni qeyd eləyirik. Bəli, bu barədə biz məlumat vermişdik və onunla bəli. Onunla Qasımlı Misirlə görüşdüm və Azərbaycan xalqına salamını çatdırmaqla bərabər o bir neçə sözü, yəni mənim onun adından bir neçə sözü çatdırmağımı xahiş elədi. Mən istəyirəm onun fikirlərini bildirim. Misir Azərbaycan xalqına, Azərbaycan hökumətinə, Ali Baş Komandana, ölkə başçısı İlham Əliyevə inandığını bildirərək daim hər an Azərbaycanın uğrunda döyüşə hazır olduğunu, hər an Azərbaycan üçün canından keçməyə hazır olduğunu qeyd edib. Və o qeyd etdi ki, burada mənə heç bir maddi yardım ehtiyacım yoxdur. Mənim burada ən çox mənəvi yardıma ehtiyacım var. Məhz kimsə mənə maddi yardım göstərmək istəyən insanlar maddi yardımdansa mənəvi yardım etsin. Və qeyd edək ki, son günlər bizim tərəfindən də bu məsələ istimaləşəndən sonra artıq Azərbaycan mətbuatında, bir çox mətbuatda bu haqda məlumatlar gedəndən sonra onun işinə qarşı diqqət artıb. Azərbaycan dövləti, Azərbaycan hökuməti də diqqət göstərir. Diaspora təşkilatları burada diqqət göstərirlər, daim onun məsələsini gündəmdə saxlayırlar, əlaqə saxlayırlar. Və Azərbaycanlılardan, Ukraynada yaşayan Azərbaycanlılardan xahiş edirəm ki, vaxtları, imkanları daxilində ayın 13-ü saat 13:30-da onun məhkəməsidir, Abuxov məhkəməsində. Kimin imkanı varsa, yəni mənəvi cəhətdən dəstək olmaq üçün bu həm yerlimizə, bu qazimizə dəstək olaq və onu məhkəmədə dəstəkləyək.